Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyi Qlobal müəssərlik üzrə maarifləndirmə günü ilə bağlı veb-konfrans təşkil edib. Agentliyin sədri Muavin Ceyhun Salmanov əlillər üçün elektron xidmətlərin təkmilləşdirilməsi istiqamətində digər qurumlarla birgə fəaliyyətin zəruriliyi barədə məlumat verib. Konfransda fiziki imkanları məhdud şəxslərin informasiya ehtiyatlarından səmərəli şəkildə faydalanması məqsədi ilə internet informasiya ehtiyatının müəssərliyinin beynəlxalq standartlara uyğunlaşdırılması ilə bağlı müzakirələr aparılıb.